da bizim sivahtaşlarımız var, bozduklar. Nadirci, Azer, Alaycı, Dilmeler. Ümumiyyətlə, Tovuzda biz təhsil döyüşməmişik. Yəni, Tovuzun tarixi var. Tovuzda yüzlərlə şəhid verdik. Yaxşı qardaşlar, gözəl insanlar, vətənpərvər sizinlə qabaqsanlar. Tovuzda, məsələn, baş bilən oğlanlar var idi, komandirlər var idi. Yəni, bunları itirmək olmaz. Mən məsələn, öz tərəfimizdən deyə bilərəm, mən şəxsən Qarabağdan gəldim, gələndə burada Zöhrəm Məmmədovu gördüm, başında uşaqları gördüm, Allah tanrı sağlasın. Yəni, o da vətən hissinlə başına dəstəsini yığıb döyüşürdü. Toz 69 kilometr erməninin həmsəri. Yəni, oradan başlayanda Qərəmsədən, yəni Tatıldan bəlkə səndə Hacalıdır, Əli Bəylidir. Yəni, belə ki, səndə Ağram kəndidir, buradan belə keçirsən, Munduqludur, Köxanabdır, Ağlaqdır. Yəni, düz gedirsən, o tərəf gələcək satır. Yəni, əks istiqamətdə də Toz kənddir, Pravokar yoludur, sonra Tabaq yoludur, buradan belə keçirsən, mənim Musasdır, Çınardır, Qula Çınardır. Yəni, Tozu əhatə edən düşmən, yəni, bu kəndlərdir. Orada da, məsələn, Kanışın çox güvən ki, Rusların müdaxiləsi var idi. Çünki erməni kim olur ki, bizə qarşı döyüşə bilsin. Yəni, bizim bu 5 qardaşın sənaməsindən demək istəyirsiniz, yəni, çox şeydən danışmaq olar. Mənim, məsələn, uşaqlar... Buyur, amir, gəlsin, buyur, doğru, nəsə? Uşaqlar indi, məndən demək hər şey bilirlər, hər şeydə uşaqlar yanında olubdur. Yəni, biz elə bir indi deyil, yaşma. Yəni, bizim elə, yəni, Rusun... O Sovet İttifaqında xidmət eləmiş, yəni bizim içimizə var. Məsələn, Gözəy VDV-də xidmət edir, Vazluşun desant olur. Bizim uşaqların, məsəl üçün, çox spesnazda xidmət edən uşaqlarımız var idi, yaxşı, döyüşən. Yəni, müharibə, bu 88-ci ildən başlayandan, məsəl üçün, bu erməni təxribatına ücret seçildi də. Millətimiz seçildi. Döyüşən insanlar, vətənpərvər isə olan adamlar seçildi. Yəni, bu 92-ci ildə, yəni Ermənistanın növbəti təxribatı bizim Tovuz rayonuna qarşı. Yəni, bu qurulmaşlarla hücum deyirlər. Bir yanı elə götürək, Qazaq tərəfdən tutmuş, bizim Hacalı istiqamətindən tutmuş, Hacalı Əlbəyli, Ağban kəndi və belə götürdü Muncuqlu Ağbulaq. Bütün Ermənistan, yəni ki, eşitdiyimizə, bildiyimizə görə, Əlbəyəldən bu dəfə yox, Ağramdan girmək istəyirlər. Yəni, onların axma-axma anaları var idi. Yəni, mən üzr istəyirəm, bizim domuzlar kürdə su içəcək. Onların heç özləri bəlkə səmirəm, nəyə ki domuzlar. Aldığımız məlumata görə, informasiya görə, biz üçün məcbur olduq ermənin əks hücumunu dəf edəməyə. Bax, bu gördüyün bozduk, qardaşlar. Yəni, hər tərəfin hücum. Operasiyası keçirildi. Elə orada da biz 5 dənə qardaşımızı şəhid verdik. Yəni, Adil Qasımov, Allah rəhmət eləsin. İsa Musayev, Allah rəhmət eləsin bizim şəhidimiz. Maharət Məmmədov, Elman Məmmədov, Valentin Rızayev. Yəni, bunlar qəhrəmandasına döyüşərək şəhid olublar. Yalnız. Yəni, uşaqlarım olub. Yaralı vəziyyətdə döyüşənlər olur, yəni mərmlər qutarıb, güllələr qutarıb, hal olur. Yəni bu uşaqlara bu torpağın hər bir şeyi hal olur. Yəni yaralı-yaralı çıxanlar olur. Hamısı yaralı.